Ağdaş Regional Mədəniyyət İdarəsi Ucar rayonun mərkəzləşdirilmiş kitabxana sisteminin 24 saylı Müsüzlü Kənd Kitabxanasının kitabxanacısı İsmailova Günel. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü. Tarixə nəzər salsaq görərik ki, ilk dəfə olaraq uşaqların hüquqlarını təmin edən bəyannamə 1924-cü ildə qəbul edilmişdir. Bu bəyannamədə deyilirdi ki, bəşəriyyət məcburdur ki, uşaqları ən yaxşı şeylərlə təmin etsin. Bu bəyannamənin qəbul edilməsində ilk işlər Eglantayn Cep tərəfindən görülmüşdür. Eglantayn Cep bacısı Dorothy Buxton'un köməyi ilə 1919-cu ildə uşaqlara yardım göstərmiş, onların müdafiəsini təmin etmək məqsədi ilə Londonda Uşaqlara Yardım Fondunun əsasını qoymuşdur. Uşaqların Beynəlxalq Müdafiəsi Günü 1950-ci il iyun ayının 1-dən itibarən BMT-nin Baş Assambleyasının qərarı ilə qeyd olunmağa başlanmışdır. Həmin gün təşkil olunan Qadınların Beynəlxalq Konfransında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səslənmiş və elə həmin tədbirdə də 1 iyun tarixini uşaqların beynəlxalq müdafiəsinə həsr etmək qərarı verilmişdir. Bundan sonra iyun ayının 1-i uşaqların beynəlxalq müdafiəsi günü kimi tarixə düşmüşdür. Dünyanın əksər ölkələrində olduğu kimi bugün Azərbaycanda qeyd edilir. Bu bayramla yanaşı BMT-nin Baş Assambleyası tərəfindən 20 noyabr tarixində Ümumdünya Uşaqlar Günü də qeyd olunur. Ümumdünya Uşaqlar Günü 1954-cü ildə BMT-nin Baş Assambleyasının nömrə 836-cı il qətnaməsində 1936-cı ildən bütün dövlətlərdə uşaqların şərəfinə keçirilməsi tövsiyə olunan bayram kimi qeyd olunmuşdur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Respublikasında uşaqlara dövlət qayğısının gücləndirilməsi, uşaq problemlərinə vətəndaş cəmiyyəti qurumlarının diqqətinin artırılması və ölkənin uşaqlarla bağlı demoqrafik perspektivlərinin müəyyənləşdirilməsi məqsədi ilə 22 dekabr 2008-ci il tarixli sərəncam imzalamışdır. Sərəncama görə 2009-cu il Uşaq ili elan olunmuşdur.